Təxminən 20-ci əsrin əvvəllərində bu fəaliyyət göstərib. Sovet hakimiyyəti qurulanda Ədəbi Məclisin fəaliyyəti dayandırılıb və Mir Mustafanın evi müsadirə edilib. Pəncərələrin başının üstü qəşəyi qırmızı kərbizlə hörülmə, böyük pəncərələr var idi. İki layli idi, qabağı belə tutulu pəncərələr idi. Qazandığını tək öz ailəsinə, özünə xərcləməyib. O, kasıblara, yetimlərə əl tutan insan olub. Xeyrxah, bir nəcib, bir seyid insan olub. Səlyanın Şirvantayında Babazanan adlanan ərazidə Mir Mustafa Mir Yahya oğlunun evində 20-ci əsrin əvvəllərində Ədəbi Məclis təşkil olunub. Ədəbi Məclis vaxtaşırı burada fəaliyyət göstərib və bu Ədəbi Məclisdə tanınmış qəzəl ustadları Əbüləsən Vaqif Səlyanı, o vaxt nisbətən gənc olmasına baxmayaraq artıq Qəzəlxan kimi tanınan Əliyağa Vahid, Nəcəb bəy Vəzirovun oğlu Rəşid bəy Vəzirov, Əbüləsən Vaqif Səlyanının yaxın dostları olan qəzəl ustadları Əbdülxaliq Cənnəti, Əbdülxaliq Yusif, Məşədi Azər kimi və digər şair və yazıçılar və ziyalılar bu ədəbi məclisdə vaxtaşırı iştirak etmişlər. Burada həm də musiqi təşkil olunmuş, xanəndələr, musiqiçilər burada gözəl muğamlar ifa etmişlər. O vaxt Səlyan qəzasında və ətraf qəzalarda tanınmış tarçı yüzbaşı Quluzadə adı ilə məşhur olan bir tarzən, tar ustadı burada gözəl muğam ifa etmişdir. Və eyni zamanda burada ehtimal olunur ki, Səlyanlı tarzən Şirin Axundov da öz dəstəsi ilə burada bu məclisdə iştirak etmişdir. Ədəbi məclisin Navaxtdan fəaliyyət göstərdiyi və Navaxta qədər fəaliyyət göstərdiyi barədə apardığımız araşdırmalarda məlum olmuşdur ki, təxminən 20-ci əsrin əvvəllərində bu fəaliyyət göstərib, Sovet hakimiyyəti qurulanda Ədəbi məclisin fəaliyyəti dayandırılıb və Mir Mustafanın evi müsadirə edilib. Dövlətin xeyrinə müsadirə edilib. Mir Mustafa özü imkanlı bir adam olsa da xeyriyyəçi olub, çox xeyrxah insan olub. Onun 10 otaqdan ibarət olan hündür, yaraşıqlı binası şərq və müsəlman üslubunda hazırlanmışdı və onun bir otağı xüsusi olaraq Ədəbi Məclisin hazırlanmışdı və onun qapısı da ayrıca idi. Və bu otaqda qeyd etdiyimiz kimi Ədəbi Məclis fəaliyyət göstərmişdir. Qeyd edim ki, Səlyanda fəaliyyət göstərən bu Ədəbi Məclis və yaxud da ona Məclisi Üns, digər Məclisi Ünslərlə və yaxud da Ədəbi Məclislərlə əlaqə saxlamışlar. Məsələn, Bakıda Məcmə-üş-Şüara adlı Şairlər Məclisi toplaşmışdır ki, məhz Səlyandakı Ədəbi Məclis Bakıdakı Məcmə-üş-Şüara ilə əlaqə saxlayıb, onlarla yarışıblar, onlarla şeiriyyət üzrə, poeziya üzrə müsabiqələr, belə yarışmalar keçiriblər, məktublaşıblar. Bütün bunlar onu göstərir ki,
demək, Səlyanda böyük bir mədəni mühit olub, böyük bir yaradıcılıq mühit olub və bu da ümumən insanların ədəbi, estetik dünya görüşünün formalaşmasına çox böyük təsir edib. Belə ki, Tarçı Yüzbaşı Quluzadənin oğlu da, gənc Mirzahaq Quluzadə də həmin ədəbi məclisdə saz çalmışdır. Çox məharətlə bizim qədim musiqi alətimiz olan tarda gözəl mahnılar, el havaları ifa etmişdir. Və Mirzahaq Quluzadənin sonradan elm aləmdə tanınmış bir insan olub, böyük ədəbiyyatşünas olub, professor olub, Nizami adına Ədəbiyyat İnstitutunun direktoru olub. Eləcə də Mir Mustafanın bir qızı Cənnət Nağıyeva, Əlyazmalar İnstitutunda uzun müddət fəaliyyət göstərmiş ömrünün sonuna qədər və Əlişir Nəvai haqqında, Heyran xanım haqqında çox böyük samballı elmi tədqiqat işləri aparmışdır. Və digərləri adını çəkmək olar. Yəni, Səlyandakı bu ədəbi məclis, ədəbi mühit bir sıra gənclərin sonradan elm aləmdə tanınmasına, məşhurlaşmasına səbəb olmuşdur. Mir Mustafanın sonrakı həyatı haqqında onu qeyd etmək olar ki, o Bakıya köçmüşdür və Bakıda yaşamışdır və onun evladları, demək, tanınmış insanlar olublar qeyd etdiyimiz kimi və Bakıda da dəfn olunmuş Yasamal qəbirstanlığında o dəfn edilmişdir. Nəvəsi sağdır Bakıda. Mən belə prokuratorlarla da təşkil olub. Cənnət Nağıyevanın. Ha, sağ ol. Deməli, o aralarda cavabdanlar olur. Yük yığırsa hiss eləmir. Barın eli bir metrədən çıxar. Hüseynov Əlpaşa Paşaoğlu. Deməli, bu məktəbdə mən oxumuşam. Birinci sinifdən, 10-cu sinifə qədər. Onda məktəb 10 illik idi. Bu məktəbin qabaq hissəsi, arxa hissəsi çox bəzəkli tikilmişdi. Belə o memarlıq deyirlər, nə deyirlər, o pəncərələrin başının üstü qəşəyi qırmızı kərmizlə hörülmə, böyük pəncərələr var idi, iki laylı idi, qabağı belə tutulu pəncərələr idi. Sonra iki dənə girişi var idi, biri qabaq tərəfdən idi, biri arxa tərəfdən. Bu məktəb demək olar ki, tarixi bir bina idi. Tarixi bina son vaxtlar üçün arxa tərəfdən, böyük tərəfdən qırmızı kərmizlər qopmağa başladı, yararsız vəziyyətə düşdü. Elədi, ondan sonra bayağı söktülər, dağıtdılar. Bu məktəbin valla şəkili, indi bilsəydi, gələk o vaxtı şəkili çəkdirib saxlayardıq. Çox gözəl məktəb idi, çox gözəl bina idi quna. Tarixi bir bina idi. Onda Hüseyin bəy evlərinin seçildi. Mən Nəzirova Zinyət bir sayılı məktəbdə müəllimə işləyirəm. Mir Mustafa bəy Nağıyev haqqında bizə nənəmiz danışıb, Mir Fatma xanım. Mir Mustafa bəy Nağıyev xeyirxah insan olub. Vaxtı ilə onun gəmiləri Kür çayında yəni işləyiblər və qazandığını tək öz ailəsinə, özünə xərcləməyib. O, kəsiblara, yetimlərə əl tutan insan olub. Xeyrxah bir nəcib, bir seyid insan olub. Və evində, öz evində, Kürün Şirvan sahilində yerləşən evində o bina o günlərəcən elə qalırdı. Və o, öz evində axşamlar poeziya axşamları keçirdirdi, musiqiçiləri dəvət edib və gözəl axşamlar təşkil edirdi. Bu barədə bizə məlumatı nənəmiz Mir Fatma xanım vermişdi və onun evladları, 4 evladı var idi. Oğlu Hüseyin Ağa bəy, qızları Badam xanım, Bəyim xanım, Cənnət xanım, onlar da
savadlı və tanınmış insanlar olublar.